Kəlbəcər rayonu istiqamətində mövqelərimiz yenidən atəşə tutulub. Kanal 13 xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. İyulun 25-də saat 15:30 radələrində Ermənistan Silahlı Qüvvələrinin bölmələri Basarkeçər rayonunun yuxarı Şorza kəndi yaxınlığında yerləşən mövqelərdən Kəlbəcər rayonunun Zəyli kəndi istiqamətindəki Azərbaycan ordusunun mövqelərini snayper tüfəngi və avtomatlardan fasilələrlə atəşə tutub. Azərbaycan ordusunun şəxsi heyəti arasında itki yoxdur. Qarşı tərəf cavab atəşi ilə susturulub.